Salamlar dostlar, bu həftəlik videoma xoş gəlmişsiniz. Mən Çinarə, YouTube kanalımda görməyi siz şadam. Bugün ümumiyyətlə sizə uzun müddətdir hazırlamaq istədiyim, uzun müddətdir araşdırdığım və üstündə çox həstəyim bir videoda qarşınızdayam. Və bugün fəntezi haqqında danışacaq. Ümumiyyətlə, keçən videolarda xatırlayırsınızsə, fantasy janrı, ki iyun ayını fantasy janrına həsr eləmək qərarına gəldim və bu ay ancaq fantasydən bir şeylər oxuyacağım. Videolarımı da bu istiqamətlərdə hazırlayacağım. İlk hazırlaşdırmaq istədiyim video biraz fantasy janrına giriş olacaq və bugün bizim video 2 hissədən ibarət olacaq. Birinci hissə fantasy janrını bir ədəbi janr kimi nə olduğunu danışacağım və öz fikirlərimi qeyd eləyəcəm. İkinci hissə isə fantasy-nin 12 janrına toxunacağıq və əlbəttə ki, fantasy dünyasının 60-dan çox növü var. Amma bugün biz sadəcə ən məşhur olan 12 növünə toxunacaq. Birinci hər şeyə çıxmaq istəyirəm ki, mən nə ədəbiyyatçıyam, nə də kritikəm, nə də tənqidçiyəm və s. Və bugün öyrəndiklərim sadəcə öz oxuduqlarım, araşdırdıqlarım, izlədiklərim əsasında paylaşmaq istədiklərimdir. Ona görə əgər bəzi fikirləriniz varsa, əlbəttə mütləq qeyd edin, rəy bölməsində bu video haqqında düşüncələrinizi öyrənməyi çox istəyirəm. Ümumiyyətlə, fantasy istər kitab olsun, istər əyləncə, film və s. sahələr olsun, ən məşhur janrlarından biridir. Fantasy ümumiyyətlə, yəqin ki, yer kürəsində insanın sahib olduğu ya yaratdığı ilk janrlardan biridir. Bu video çərçivəsində fantasy-ni qısa şəkildə bu cür təsvir eləyəcəm. Fantasy ümumiyyətlə təxəyyül məhsulu olan insan, varlıq, əşya, hadisələrin daxil olduğu bir ədəbi janrıdır. Yəni bu kitablarda, bu ümumiyyətlə sənət növündə qeyri-reallığa uyğun olan müəyyən elementləri siz mütləq görəcəksiniz. Və əlbəttə ilk fantasy janrları bizim nağıllardan tutmuş hekayələrin, əfsanələrdən başlayır və bugünkü mürəkkəb üzüklərin hökmdarı olsun və yaxud da taxt-tac oyunları olsun bu cür mürəkkəb fantasy növlərinə də gətirib çıxarır. Yəni, fantasydə sevdiyim iki məsələ varsa, bunun birincisi həddən çox-çox şaxəli olmasıdır. Hansı yaşda, hansı statusdasını olmayaraq, əminəm ki, hər kəsin sevəcəyi bir fantasy janrı vardır. Çünki fantasy o qədər çox şaxəli, o qədər xəyal gücünü, sərhədlərini sıxışdıran bir janrdır ki, məncə hər kəs mütləq bir fantasy kitabı da oxumalıdır. Fantasy-də ikinci sevdiyim bir məsələ isə yaxşılığın və pisliyin daim üzdə olması və onlar arasında mübarizənin çox-çox aşkar görünməsidir. Real həyatda biraz bunlardan uzaq ola bilirik, amma fantasy-də bunları xüsusi olaraq yazıçılar qabardır və xüsusi olaraq bütün elementlərdə biz bu hissənin şahidi oluruq ki, məncə fantasy-ni ən gözəl janr edən məqamlarına biri də məhz budur. Əlbəttə, digər ədəbi janrlar kimi fantasy-nin də həddən çox qolu var. Videonun əvvəlində qeyd elədiyim kimi 60-dan çox bəlkə fantasy-nin alt janrları vardır ki, bugün sadəcə biz 12-sindən danışacaq. Yəni ki, ən populyarı budur. Bu 12-sidir. Yəni ki, hər bir halda biz bunlara rastlaşırıq. Və bir də qeyd eləmək istəyirəm ki, bir əsər və yaxud da bir film bir fantasy janrına aid olmaya bilər və özündə bir neçə janrı birləşdirə bilər. Bu da əlbəttə həmin kitabın və yaxud da filmin daha çox kompleksliyinə gətirib çıxarır. Elə isə başlayaq. Birinci olaraq danışmaq istədiyim və mənim çox-çox sevdiyim, bəlkə də ən çox sevdiyim fantasy janrlardan biri high fantasy dediyimiz yüksək fantasy adlanır. Yüksək fantasy qeyd elədiyim kimi elə bir fantasy növüdür ki, tamamilə başqa bir dünyada baş verir. Yeni yaradılmış bir dünyadır. Onun öz sehir sistemi olur, öz macera sistemi olur. Obrazlar da kifayət qədər zəngindir, kompleksdir. Və əlbəttə bu high fantasy-də biz daha çox bu süjet xəttini əsas görmüş oluruq. Yəni, bu bizim dünyamızda yox, tamamilə başqa uydurulmuş bir dünyada baş verir. Yüksək fantasy-lə yanaşı biz aşağı fantasy, yəni low fantasy termini də çox eşidirik. Əslində, bunlar bir-birinə low fantasy demək deyil ki, bu aşağı səviyyəlidir və yaxud da başqa cürdür, yox. Low fantasy-nin əsas elementi odur ki, low fantasy-də sehir ön planda deyil. Yəni, əgər aşağı fantasy-də sehir sadəcə bir elementdir ki, obrazların xarakterini üzə çıxarır, yüksək fantasy-də isə hər şey sehir ətrafında qurulub. Rahat anlaşmaq üçün belə bir nümunə göstərə bilərəm. Məsəl üçün, Harry Potter məncə ən yaxşı nümunədir. Harry Potter, ümumiyyətlə, əgər xatırlayırsınızsa, mövzusu zətən danışmayacağım, amma Harry Potterın dünyası, yəni yer kürəsində baş verən hissələri aşağı fantasy nümunələrdir. Yəni, orada görürsünüz, sehir elə də çox deyil, üz qabağında deyil, amma əlbəttə ki, Harry-nin xarakterini üzə çıxarmağa köməkdir. Amma Hogwarts hissəsi, yəni məktəb hissəsi isə high fantasy, yəni yüksək fantasy nümunəsidir ki, orada görürsünüz ki, Hogwarts sıfırdan qurulmuş bir dünyadır. Sıfırdan sehir sistemi qurulub, əşyalardır, dərslərdir, müəllimlərdir. Onlar
hamısı əlbəttə ki, yüksək fantezinin bir nümunəsidir. Yəni gördüyünüz kimi Harry Potter ən tipik nümunədir ki, həm aşağı, həm də yuxarı fantezini özündə birləşdirir. Studiyonun düz qabağındayıq. Daha da aydın olmaq üçün, məsəl üçün, yüksək fantezi nümunələrindən biri Leigh Bardugo'nun Grishaverse, Grisha seriyasıdır. Grisha seriyası ümumiyyətlə tamamilə başqa bir dünyada peydə olmuş bir dünyadır və Grishalar bir kastası var, cəmiyyəti var və əlbəttə ki, insanlar doğulandan sonra ya Grisha ya olub-olmadığını müəyyənləşdirir və müəyyən testdən keçirlər və bizim qəhrəmanlarımız da əslində Qaranlıqlar Əfəndisi ilə mübarizə aparmağa çalışırlar. Gördüyünüz kimi, bu tipik yüksək fantezidir. Qaranlığın və işığın mübarizəsi burada özünü əks elətdirir və hər fantezidə bir elementlərdən biri odur ki, bir tapşırıq var, bir öhdəlik var, ali bir məqsədi var və ali məqsəd uğrunda obrazlar çalışır və həmin ali məqsədə çatmaq üçün əllərindən gələn edirlər. Low fantasy, yəni aşağı fantasy qeyd elədiyim kimi, sehir sadəcə obrazların daxilinə yönəlmiş, onların xarakterini üzə çıxaran, yəni burada çox vacib elementlərdən biridir və burada sehir sadəcə bir ünsürdür. Yəni bir az dünyanı maraqlı eləmək üçün və yaxud da hansısa bir xarakteri üzə çıxartmaq üçün istifadə olunur. Amma ümumiyyətlə aşağı fantasy-nin əsas növü insandakı olan qeyri-müəyyənlik, insanın bu problemli səhvə yol verən insan obrazı araşdırılır və öyrənilir. Onun isə çox məşhur iki kitabı var ki, o haqda danışacaq. Bunlardan birincisi, əlbəttə mənim çox-çox sevdiyim Luke Lamora seriyasıdır. Scott Lynch'in 7 kitabdan ibarət olacaq, hal-hazırda 3-ü çıxıb. Luke Lamora seriyası, yəni Gentleman Biclər deyilir, Azərbaycanda belə tərcümə edə bilir, Gentleman Bastards. Bu seriyada tamamilə başqa bir dünyada, Kamor şəhərində baş verir. Sehir yəni öndə olan bir şey deyil, heç bir tapşırıq, heç bir yaxşı-pisliyi deyə bir anlayış yoxdur. Sadəcə qəhrəmanlar nələrdən, bütün maceralardan keçir və sağ qalmaq uğrunda bir mübarizə aparırlar. Olduqca maraqlıdır. Əgər low fantasy-nin, yəni aşağı fantasy-nin çox yaxşı nümunələrindən biridir. Və aşağı fantasy-nin ən məşhur nümunələrindən biri də taxt oyunlarıdır, taxt oyunlarıdır. Taxt oyunları, George Martin bu kitabı əlbəttə ki, xatırlayırsınızsə, sehir elementləri həddən çox olmayan, yəni sadəcə əjdaha tipli elementlər var, yəni çox bir şey yoxdur və onlar ön planda deyillər. Əsas plan əlbəttə bütün bu ailədir, münasibətlərdir, siyasi intriqalardır və s. Və yəni ki, aşağı fantezinin ən yaxşı nümunələrindən biri də məhz taxt oyunlarıdır. Yüksək fantezidən və aşağı fantezidən danışdıq və digər çox məşhur olan fantezi növlərindən biri də epik fantezidir. Fantezi ilə yüksək fantezi adətən bir-birinə çox yaxın tutulur. Əlbəttə çox yaxındılar. Amma epik fantezinin ən böyük fərqi odur ki, fokus olaraq həmin fantezi növündə bütün epik hadisələrə, epik dünyaya fokuslanır və bütün dünyanı əhatə edən, bütün dünyaya təsir edən hadisələrdən bəhs edir. Yəni bu xırda bir şəhəri, bir kəndi almır əlinə. Daha çox, daha geniş dünyaya yayılmış bir 10 illiklər ola bilər, 1000 illiklər ola bilər, bütün bir dünya ola bilər və bir çox elementləri özündə birləşdirir epik fantezi. Epik fantezi adətən kompleks bir struktur olur. İstər obrazların sayı çox olur. Xəritəsiz ümumiyyətlə onu oxumaq mümkün deyil. Xəritə olmalıdır. Obrazların adlarını bəzən hətta qeyd etməli olur. O qədər həddən çox olur ki, eləcə də hadisələr həddən çox olur. Və bu kitablarda fokus 1-2 nəfərə yox, bütün olaraq dediyim kimi cəmiyyətə yönəlmiş olur. Epic Fantasy-nin zaten çox tipik növləri var. Və ən tipik nümunəsi də əlbəttə ki, Tolkien'in İziklərin Həkimdarı seriyasıdır. 3 kitabdan ibarət. Ümumiyyətlə, Tolkien epik fantezinin yaradıcısı da desək, yanılmarıq. Və onun dünyası ilə bu macera başladı. Ya zaten Üzüklərin Əfəndisi oxuyanlar biləcək nə demək istədiyimi. Bu dünya tipik epik fantezidir, tipik-tipik epik fantezidir. Əlbəttə, təkcə bu keçmişə, bu 20-ci əsrdən 19-20-ci əsrlərdə başladı bu cərəyan və epik fantezi artıq demək olar ki, ən çox yazılanlardan biridir. Heç də asan olmayan bir kitabdır. Digər bir fantezi növü isə qaranlıq fantezidir. Dark fantezi deyilir ingiliscə. Qaranlıq fantezi ümumiyyətlə içərisində qorxu elementləri də daşıyan fantezi növüdür və əlbəttə qorxu dedikdə burada paranormal ola bilər, burada qorxulu varlıqlar ola bilər və yaxud da həddən çox şiddət ola bilər. Kitabxanamda qorxu fantezinə aid olan bəlkə çox nadir kitablardan biri Lovecraftın Dəliliyin Dağlarındadır. Bunun haqqında əvvəl də qeyd eləmişdim. Lovecraft ümumiyyətlə qorxu fantezi janrının bəlkə də ən klassik yaradıcılarından biridir. 19-cu əsrdə yazılmış və çox klassik bir kitabdır. Eləcə də dark fantezi elementlərini biz taxtac oyunlarda görürük. Yəni ağ yeriyənlər də zaten qaranlıq fantezi nümunələrindən biridir. Və qaranlıq fantezi bəzən yaxşı bitməyə də bilər və qaranlıq fantezidə qəhrəman həmin bu
güclü, yaxşı, pozitiv nümunə olmaya da bilər. Məsəl üçün, Mary Lou'nun Young Elite, Gənc Elitlər seriyasını bilirsinizsə, o seriyədə Adelina çox mənfi obrazdır və bütün sürət xətti həmin Adelina'nın üzərində qurulub. Mən çox da sevmədiyim bir janrdır. Zaten Young Elite'i mən atmışdım, birinci kitabı oxuyub atmışdım, çünki çox da zövq almadığım bir tərzdir. Çox nadir hallarda oxuduğum bir janrdır, amma əlbəttə ki, onun çox-çox sevənləri və qiymətləndirənləri var. Digər bir fantasy janrı isə tarixi fantasy janrıdır. Məncə tarixi fantasy janrı heç fantasy oxumayan adamlar üçün ən yaxşı, belə deyim, nümunə ola bilər. Çünki həm tarix elementlərini özündə birləşdirir, həm də müəyyən fantasy elementləri də öz yerindədir. Mənim kitabxanımda belə fərqinə vardım ki, fiziki olaraq belə bir kitab yoxdur, amma Kindle-ımda Diana Gabaldon'un Outlander kitabı var. Əgər bilirsinizsə, 2-ci dünya müharibəsi vaxtı Şotlandiyasında bir növ zamanda portal vasitəsilə keçmişə qayıdan bir gəncin maceralarından danışır. Çox məşhur, belə deyim, kitablardan biridir. Tarixi fantezinin bəlkə ən gözəl nümunələrindən biridir. Ümumiyyətlə, tarixi fantezilərin yaxşı xüsusiyyəti odur ki, ya keçmişə qayıdıb tarixi vaxtda müəyyən hadisələri danışır və yaxud da tarixi dəyişərək, ona fantezi elementləri əlavə edərək bizə tarixi, belə deyim, fantezini daha gözəl şəkildə ortaya çıxarır. Digər bir fantezi növü isə mifik fantezidir. Mifik fantezi adından görüldüyü kimi müəyyən miflərə, əfsanələrə əsaslanaraq yazılmış kitablardır və yaxud da film növüdür belə deyək. Və əlbəttə onun məncə bir çox nümunəsini hamımız çox yaxşı bilirik. Və onlar ən məşhurları yəqin ki Neil Gaiman'ın American Gods, Amerikan Allahları romanında, eyni zamanda mənim çox-çox sevdiyim Joanna Harris'in Rune Marks romanıdır ki, Rune Marks, yəni bu eroqlif izləri kimi də tərcümə oluna bilər bəlkə. Yəni, bunlar tipik Yunan mifologiyasına əsaslanaraq biz orada Loki'nin, Thor'u və bir çox obrazları görürük. Odin'in, belə deyək, obrazlarını görürük ki, onları dəyişdirərək, biraz onları yer kürəsinə gətirib, biraz da keçmiş Yunan istiqamətində yaşadaraq yazılmış bir romandır. Çox-çox sevdiyim, belə deyim də, kitablardan biridir. Bundan başqa kitabxanamda məsləhət görmək istədiyim Percy Jackson seriyası zaten gənc yetkin janrında çıxan, yəni ki, tipik mifik fantezi nümunəsidir. Percy burada, yəni Yunan Allahının oğludur zaten və bütün hadisələr onun ətrafında baş verir və qanun əşyata bunu tərcümə edib. Yəni, məncə Azərbaycan dilində çox yaxşı oxumaq olar. Danışmaq istədiyim digər fantezi növü isə portal fantezidir. Portal fantezi adından da gördük ki, portal qapı vasitəsilə bir dünyadan başqa dünyaya keçidi təmin edən, bu haqda danışan fantezidir. Əlbəttə, bu məcazi mənə də daşıya bilər, amma çox əksər hallarda bu obrazlar müəyyən qapı vasitəsilə başqa bir dünyanı kəşf edir. Bu dünya əlbəttə daha yaxşı da ola bilər, daha pis də ola bilər. Portal fantezi yəni ki, ən geniş yayılmış fantezi növlərindən biridir və demək olar, təkcə tək şəkildə mövcud olmur, özündə bir çox başqa fantezi növlərini birləşdirir. Onun tipik klassik nümunəsi Alice in Wonderland, Alice in Möcələr diyarında da Lewis Carroll, yəni ki, ən məşhur olan portal fantasy nümayəndələrindən biri budur. Eləcə də Cadugər Oz'un səfəri, o xatırlıysa Dorothy'nin maceraları tipik portal fantasy nümunələridir. Mənim çox sevdiyim Long Earth seriyası, Terry Pratchett'in, Stephen Baxter'ın bu seriyası Uzun Dünya, bunu türklər də tərcümə ediblər artıq ki, çox sevindirici haldır. Bu da tipik portal fantasy-dir. Burada da milyonlarla dünyaya keçid apara bilən insanlardan danışılır ki, inanılmaz gözəldir. Əlbəttə, burada elmi fantastik elementləri də var, amma əsas olaraq portal fantasy, yəni ki, bu kitabın ana sujet xəttini təşkil edir. Digər danışmaq istədiyim fantasy qollarından biri də elmi fantasy-dir. Elmi fantezini elmi fantastikadan ayırmaq lazımdır. Təəssüf ki, Azərbaycan dilinə ikisi də demək olar eyni cür tərcümə olunur. Yəni, science fiction elmi fantastika kimi tərcümə olunur. Science fantasy isə elmi fantasy kimi tərcümə elədim. Əgər başqa cür tərcüməsini bilirsinizsə etibarlı mənbələrdən, lütfən bu videoya qeyd eləməyi unutmayın. Elmi fantastika özü ayrılığında bir janrdır. Elmi fantastika fantezinin qolu deyil. O fanteziyə bərabər səviyyədə ayrıca bir janrdır. Onu ayrıca bir videoda çəkmək olar və onun öz alt qolları var. Əlbəttə, bugün ondan danışmırıq. Və elmi fantastikanınla elmi fantezinin fərqi ondan ibarətdir ki, əgər elmi fantastikada elmi faktlar açıqlanırsa, daha çox elmi biliklər ətrafında sujet xətti qurulursa, və əlbəttə, siz fikirləşirsiniz, bu ola bilər.
Yəni bu məntiqlidir. Bunun əgər elmin bu günə məlum olan elementlərini və teoriyaları nəzərə alsaq, bu hadisəni gələcəkdə reallaşdırmaq mümkündür. Yəni bu elmi fantastika, tipik elmi fantastika. Elmi fantastikanın çox gözəl nümunəsi əlbəttə Jules Verne-dən başlayır. Jules Verne elmi fantastikanın atası hesab olunur. Eləcə də Beliaevin Amfibiya adam olsun, Professor Doyle-in başı olsun elmi fantastika nümunələridir. Elmi fantezi dedikdə isə burada elm diqqət mərkəzində deyil. Əlbəttə elmin müəyyən elementləri var və bu haqda danışılır. Amma bu diqqət mərkəzində deyil. Elm sehirlə, macəra ilə bir yerdə qarışdırılır və daha çox obrazlara fokuslanır. Və əlbəttə bunun klassik nümunəsi Frankenstein'dir. Hazırda oxuduğum Mary Shelley'nin Frankenstein romanı elmi fantezinin tipik roman, tipik nümunəsidir. Çünki burada xatırlayırsınızsa, Frankenstein bu varlığı yaradanda onu hansı üsullarla yaratdığından bəhs etmir. Sadəcə yaratdığını və sonra bundan sonra özünə fokuslanaraq öz həyatını və bu macəranı anladır. Tipik elmi fantezi nümunəsidir. Gördüyünüz kimi burada elmi fantastika kimi elmi məsələlər izah olunmur. Sadəcə bu varlıq hansı formada yaradılır və onun sonra insanlığa olan təsirindən bəhs edir. Digər bir danışmaq istədim. Fantasy janrı steampunk fantasy. Steampunk fantasy steampunk biraz buxar punkı anlamına gəlir. Xaricdə çox məşhur janrlardan biridir. Belə deyək, bu janrda buxar maşınları ilə, buxar aparatları ilə hərəkət edən maşınlar əsas fokus ideyasıdır və mənim də çox xüsusi olaraq marağı olduğum, amma çox niş sayıla bilən, çox az qrup insanın sevdiyi və yaxud da az qrup insanın müraciət elədiyi fantasy növüdür. Bunun ən gözəl nümunəsi, yəni ki, hamımızın bildiyi Philip Reeve-in Mortal Engines, Ölümsüz Mühərriklər seriyasıdır. Bunun bir filmi də çıxmışdı, mən filmi də çox sevmişdim, kitabı da çox gözəldir. Bundan başqa Diana Wynne Jones'un Hall'un hərəkət edən qalası, Hall's Moving Castle, bunun tipik nümunəsidir steampunk fantasy-nin. Orada da xatırlayırsınızsa, həmin bu mühərrik, Hall'un bu hərəkət edən qalası gözəl elementlərdən biridir bu fantasy-yə. Və əlbəttə steampunkda bunun bir səsidir və Miyazaki-nin də çox gözəl animesi var. İzləməmişsə, mütləq baxmanızı məsləhət görərdim. Keçək digər məşhur olan superhero fantasy-yə, yəni super qəhrəman fantasy-si. Qəhrəman fantezisi əsas mərkəzində əlbəttə super bir qəhrəman var. O pisliklərə qarşı mübarizə aparır. Çox tipik bütün Marvel və DC superhero, super qəhrəman fantezisidir və onlar yəni məncə danışmaya ehtiyac yoxdur. Zaten onların izləyənlər hər kəs də bilir ki, hər şey bir qəhrəmanın ətrafında baş verir. Digər bir fantezi növü qılınc və qəhrəmanlıq fantezi növüdür. Ən ilk yaradılmış bəlkə fantezi növlərindən biridir. Biz ki çox keçmişə qayıtsaq, bu əlbəyaxa qılınc döyüşlərini özündə birləşdirən və eyni zamanda biraz fantezi elementlərini də sehir, cadugərliyi də özündə birləşdirən fantezi növüdür. Məsəl üçün qılınc və qəhrəmanlığa ümumiyyətlə Arturla, Merlinlə bağlı ola bilən bir çox fantezi kitablarına aid etmək olar. Bundan başqa Robert Howard'ın Barbar Conan kitabı ən klassik qılınc və cadugərlik fantezi belə deyim növüdür. Ümumiyyətlə bu fantezi növü demək olar digər fantezi növləri o qədər çox qaynayıb qarışıb ki, artıq bu növdə ayrıca bir kitab yazmaya ehtiyacı yoxdur. Yəni bu dəqiqə fantezi o qədər çox kompleksləşib ki, ayrıca bir qılınc və cadugərliyə aid edilmiş bir fantezi tapmaq olduqca çətin olar. Yəni bu belə deyək də Üzüklər Hökmdarında da artıq qılınc fantezi cadugərliyin bir hissəsi var. Taxtacı oyunlarında da bunun bir hissəsini görürük və bu janr sadəcə adını çəkmək istirdim ki, bəlkə də bütün fantezi növlərinə öz işığını vermiş, öz töhfəsini vermiş, xatırlanması lazım ola bilən bir fantezi növüdür. Və danışmaq istədiyim sonuncu fantezi növü isə mənim ən az sevdiyim fantezi növü olacaq. Bu şəhər fantezi növüdür. Yəni urban fantasy deyirlər buna. Şəhər fantezisi ümumiyyətlə şəhərdə insanlarla bir yerdə yaşayan başqa varlıqlarından da bəhs edən bir fantezi növüdür. Yəni burada insanlar yaşırsa, onlara paralel başqa bir dünyada, məsəl üçün vampirlər yaşayır burada, cadugərlər yaşayır, mən bilmirəm elflər yaşayır və s. Yəni insanların dünyası var və onunla yanaşı, insanlarla yanaşı bu varlıqlar da yaşayır. Yəni bu mənim çox sevmədiyim və əlimin daim atmadığım bir fantezi növüdür və onu qeyd etmək lazımdır ki, maraqlıdır ki, 2018-ci ildə
bütün yazılan fantezilerin 48% şəhər fantezisi olub və 1990'lardan sonra yaranmış yeni fantezi növüdür və inanılmaz çox məşhurdur. Xüsusilə də gənc yetkin arasında çox məşhur olan bir fantezi növüdür. İndi bir neçə nümunəsini desəm yəqin xatırlayacaqsınız. Ən məşhur yəqin Stephanie Meyer'in Alatoranlıq seriyasıdır. Mənim heç sevmədiyim bir seriyadır. Məsəl üçün orada vampirlərlə xatırlayırsa insanlar bir yerdədir. Digərlərsə Cassandra Clare'in bütün kitabları, urban fantasy, gedir, şəhər fantasy'sidir. Yenə də heç sevmədiyim janrdır. Ürəyimi çox sıxır şəhər fantasy'si. Əlimi atmıram. Eləcə də mənim kitabxanımda bəlkə olan yeganə şəhər fantasy Neil Gaiman'ın Neverwhere kitabıdır. Bunu mənim çox dəyərli dostlarım hədiyə eləmişdi və mən də Neil Gaiman'ı zaten çox sevirəm. Bu tipik şəhər fantezisi deyil, onu qeyd edeyim sizə. Çünki bu özündə gotik elementləri də çox birləşdirir. O baxımdan bəlkə bu kitabı çox sevmişdim. Və London, aşağı London, yuxarı London dedikləri iki paralel dünyanı göstərir. Həm bu Londonun həyatı ilə onun altında olan başqa bir qaranlıq dünyanı, başqa bir varlıqlardan ibarət olan dünyanı göstərir. Yəni bu Neverwhere əgər şəhər fantezisinin tipik nümunəsi olmasa da. Mənim kimi çətinlik çəkir sizə şəhər fəntezisi oxumağa. Məncə Neverwhere çox yaxşı nümunələrdən biridir. Beləcə fəntezi haqqında danışmaq istədiyim, fəntezinin janr qolları haqqında danışmaq istədiyim bu videonun sonuna gəlmiş olduq. Bilmirəm fikirləriniz necədir? Lütfən mənə bildirin. Yəni faydası oldu mu? Yeni bir şeylər öyrəndiniz mi? Və yaxud öyrənmək istədiyiniz başqa hansı məqamlar var? Onlar haqqında da danışmağı çox istəyərəm. Növbəti videoları ümumiyyətlə Azərbaycanda fəntezi janrını həsr eləməyi çox istəyərdim. Ümidvaram digər bir videoda da bu haqqda görəcəksiniz. Baxdığınız üçün təşəkkür edirəm. Rəyləri bildirməyi unutmayın. Özünüzdən müğayət olun və kitabsız qalmayın.